Türkiyə və Ermənistan arasında sərhədlərin açılması məsələsi uzun müddətdir müzakirə olunur. Bu gün münasibətlərin yaxşı olduğu və yaxın günlərdə tərəf müəyyən irəlləyişlər əldə edib. Rəsmi şəxslər vaxt tapdığıca görüş təşkil edərək bu sərhədlərin açılmasının mümkünlüyündən danışılır. Digər gün isə İrəvan proseslərin gecikdirilməsində Ankaranı günahlandırır. Ermənistan prezidenti Vaqın Xaçaturyan bildirib ki, İrəvan Ankara münasibətlərinin normallaşması prosesində hər iki tərəf müəyyən irəlləyişlər əldə edib. Rəsmi şəxslər vaxt tapdığıca görüş müş təşkil edərək bu məsələləri müzakirə edirlər. Xaçatryan qeyd edib ki, hər iki tərəf görüşmək, ünsiyyət qurmaq və nizamlanma ilə bağlı məsələləri müzakirə etməyə fürsətini əldən vermir. Bu da yaxın gələcəkdə münasibətlərin nizamlanmasının reallığa çevrilə biləcəyini deməyə əsas verir. İrəvan hakimiyyətinin bir-birinə zidd açıqlamalar verməsi iki ölkə arasında ki münasibətlərin ləngiməsinə səbəb ola bilərmi? Ermənistan rəsmilərinin bununla bağlı kifayət qədər ziddiyyətli mövqe əsində tərcübə yaratmır. Çünki istənilən mövzuda Ermənistan hərbi-siyasi hakimiyyəti arasında də kifayət qədər ziddiyyətli maraqlar var və ziddiyyətli mövqey var. Və paylaşılan informasiyalar bütövlükdə Ermənistan dövlətinin mövqeyi kimi də ifadə oluna bilmir. Çünki biri digərinə təksib edir və biri əgər ə, Ermənistan ə, Türkiyə münasibətlərinin yüksələn xəttlə inkişaf etdiyini bəyan edirsə, digər tərəfdən kifayət qədər çox tənqid olunub Türkiyəni hədəf alacaq çıxışlar səsləndirilə bilər. Bu da ənənəvi Erməni siyasətidir. Ermənistan-Türkiyə münasibətlərinin nizamlama məsələsi xüsusi nümayəndə Ruben Rubinyan ziddiyyətli açıqlama verir. Bildirib ki, Evan və Ankara arasında münasibətlərdə böyük maneə hökm sürür. Rubinyan Türkiyənin erməni diasporunu günahlandırmasını əsas gətirərək bunun reallığı əks etdirmədiyini vurğulayıb. Əgər Türkiyə razılıq barədə açıqlama versə, bu qısa müddətdə reallaşa bilər. Analitiklərin fikrincə, son zamanlarda Ermənistanın Azərbaycanın qarşı törətdiyi təxribatlar Türkiyənin prosesləri gecikdirməsinə səbəb olub. Azərbaycan-Ermənistan arasında e, kalıcı barışıq imzalanmasına müvafiqən Doğal olarak Türkiye'de sınırlarını açacaktır. Ancak sıkışmışlığın vermiş olduğu bir psikolojiyle Rubenyan ve Paşinyan sık sık Türkiye aleyhine açıklamalar yapmaktadır. Ancak bir taraftan da Türkiye ile yakınlaşma hamleleri çelişkiler ortaya koymaktadır. Böyle çelişkili bir durumda Türkiye Azerbaycan'ın istemediği hiçbir anlaşmayı ve normalleşmeyi Ermənistan ilə həyata keçirməyəcəktir. Ekspertlər deyirlər ki, Ankara İrəvan ilə sərhədlərin açılmasında maraqlıdır. Ancaq Ermənistanın ziddiyyətli açıqlamaları, həmçinin atlan addımlar sülhə mane olur. Bu baxımdan proseslər Azərbaycan və Türkiyənin xeyri üçün gecikdirilir. Xatırladaq ki, gündəlik vətəndaşlar üçün sərhədlərin açılmasının sürətləndirilməsi daxildir. Eyni zamanda üçüncü ölkələrin və diplomatik pasportları olan şəxslərin sərbəst girişi də danışıqların bir hissəsi hesab olunur.